Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident erməni tərəfinin Dağlı Qarabağda rəsmi dillə bağlı manipulyasiyaları, Ermənistanın Azərbaycanın işğal altındakı ərazilərində törətdiyi dağıntılar 10 noyabr bəyanatından sonra bölgədə yaranmış vəziyyətlə bağlı suallara cavab verib. Good morning, Jordi Joan Baños from La Vanguardia, Spanish Daily from Barcelona. Sabahınız xeyir olsun. Barcelona'nın Spanish Daily qəzetinin müxbiriyəm. Cənab Prezident, hər şeydən əvvəl bizə şərait yaradıldığı üçün sizə təşəkkürümü bildirirəm. Biz keçən ilin dekabrında Ağdama səfər etdik. Bu gözlənilməz idi. Buna görə sizə təşəkkürümü bildirirəm. Mən sizin dil bilginizə diqqət çəkmək istərdim. İspanya siyasətçiləri bunu edə bilmirlər. Özünü Dağlıq Qarabağın rəhbəri adlandıran insanlar Qarabağda rus dilinin güya rəsmi dil kimi qəbul edəcəyini iddia edirlər. Cənab Prezident, necə düşünürsünüz? Gələcəkdə orada dil və ya dillər məsələsi necə olacaq? Təşəkkür edirəm. Official language or languages, or would it be a one-size-fits-all policy? Thank you. Thank you very much. First, on this information about official language in... Sualınıza görə minnətdaram. Qarabağda rəsmi dil məsələsi barədə onu deyə bilərəm ki, bu oranı Azərbaycanın bir hissəsini idarə edənlərin daha bir manipulyasiyasının bir hissəsidir. Qanunsuz idarə edənlərin. Onlar orada Dağlıq Qarabağda istənilən dili elan edə bilərlər. Suahili dilini də rəsmi dil elan edə bilərlər. Bunun heç bir nəticəsi mənası ola bilməz. Çünki ora Azərbaycanın bir hissəsidir. Dağlıq Qarabağı heç kim tanımır. Dağlıq Qarabağ artıq mövcud deyil. Hamı oranı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır. Düşünürəm ki, bu onların cinayətkar xunta rejiminin özlərini dövlət kimi təqdim etmək üçün son nəfəsi, son cəhdləridir. Buna görə də heç bir fərqi yoxdur. Azərbaycanda yeganə rəsmi dil Azərbaycan dilidir. Azərbaycanda başqa heç bir dilin rəsmi statusu yoxdur. But at the same time, in Azerbaijan we do not put any restrictions against. Amma eyni zamanda biz Azərbaycanda heç bir dilə qarşı məhdudiyyət də qoymuruq. Bilirsiniz ki, Azərbaycanda rus dili geniş şəkildə istifadə olunur. Sovet dövründən fərqli olaraq indi bizdə daha çox qəzet, jurnal, internet saytı fəaliyyət göstərir. 240-a yaxın rus məktəbi var. Ermənistanda neçə belə məktəb var? Sıfır. Orada yalnız rus hərbçilərinin övladları üçün məktəb fəaliyyət göstərir. Yeri gəlmişkən, onlarda hətta təxminən belə bir qanun var ki, ermənilər rus məktəblərində təhsil ala bilməzlər. Bu, özlərinin strateji tərəfdaşlarına qarşı diskriminasiyasıdır. Onlar Rusiyada bütün resursları qəbul edirlər, pulsuz silahlar alırlar. Bizim müharibə vaxtı məhv etdiyimiz, dəyərləri 3-5 milyard dollar olan silah-sursatı Rusiyadan pulsuz alıblar. Bunları ya hədiyə formasında, ya da dırnaqarası kreditlə əldə ediblər. You see this discrimination against their so-called strategic ally. Onlar bu krediti heç vaxt ödəməyəcəklər. Baxın, bu cür tərəfdaşa onlar ayrı seçkiliyə edirlər. Rusiya telekanallarına qarşı da yeni qanunlar qəbul edilib. Müharibədən sonra bunu bir qədər aradan qaldırıblar. Onlar rus dilini qadağan edir. Rus dilli məktəbləri bağlayırlar. Ancaq indi Rusiya sülh məramları Qarabağa gələndən sonra onlar birdən-birə rus dilini rəsmi dil elan edirlər. Mən Suahili dilini təklif edərdim. Bu onlar üçün yaxşı olar. Belə olarsa, onlar uzaq ölkələrlə də əlaqə qura bilərlər. Gələcəyə gəldikdə isə Azərbaycanda müxtəlif dillərdə danışan insanların bütün hüquq və imtiyazları var. Onların təhsil almağı təmin edilir.
Demek olar ki bizim bütün dövlət universitetlerimizde Rus bölmələri var. Bunu nəzərə alaraq, həmin ərazidə yaşayan erməni icması da öz aralarında rahatlıqla erməni dilində danışa bilər. Heç bir problem yoxdur. Sovet vaxtı bizim o ərazidə erməni dilində qəzetlər nəşr edilirdi. Xüsusi proqramlar var idi. Erməni dili Azərbaycanda qorunacaq. Bu barədə heç bir sual ola bilməz. Ölkəmizdə yaşayan başqa bütün etnik qrupların dilləri kimi erməni dili də qorunacaq. Mənim xarici dil bacarıqlarım barədə xoş sözlərinizə görə sizə təşəkkür edirəm. And there should be no question about that, as any other language of different ethnic groups who live in our country. And thank you for your comments. Mən xarici dilləri öyrənmişəm. Onları öyrənməyi sevirəm. Və indi bunu təcrübədən keçirmək xoşdur. You know, foreign languages and like to learn them. And now having this opportunity to practice it, it makes it better. Our next question goes to Real Group Media, Chris. Mr. President, first of all, thank you very much for giving me the opportunity to participate in this press tour delegation yesterday. Congratulations for the organization. Cənab Prezident, əvvəlcə bizə dünən media turda iştirak etməyimizə şərait yaratdığınız üçün təşəkkür edirəm. Mən Real Group Media'da Yunanistanı təmsil edirəm. Your comments. I should like, according to last, to yesterday's crisis in sudden crisis in Armenia. Dünən Ermənistanda anidən baş verən krizis barədə sizin fikrinizi eşitmək istəyərdim. Sizcə bu atəşkəsə, danışıqlara və Türkiyə, İraq, Azərbaycan və Rusiya arasındakı münasibətə təsir edəcəyimi? Or the deals you mentioned previously between Turkey, Iraq, Azerbaijan and Russia. If you think there will be any implication yesterday's crisis, and my second question is about. Sizcə dünənki krizin hər hansı bir nəticəsi olacaqmı? Mənim növbəti sualım Ağdam barədədir. Dünən mən Ağdama minlərlə kilometr yol gedib orada tarixə hörmətsizcəsinə davranılan və vəhşicəsinə törədilən dağıntıları gördüm və şok keçirdim. Bu vəhşilik insanlıq tarixinə olan hörmətsizlikdi. Mən Ağdam məscidini və teatrını da ziyarət etdim. Area the ancient theater of Agdam, really I was shocked. I couldn't imagine these images in my life, so I was wondering, speaking with sizin planınıza əsasən bərpa işləri nə qədər müddət çəkəcəkdi? Bu dininizə, istənilən dini olan böyük hörmətsizlik idi. According there to these areas we are talking about, a lot of civilization and culture was lost. And unrespect to the history, unrespect to the religion, any religion. How long will, according to your plans? Thank you very much. Thank you. So with respect to the first question, the crisis in Armenia and impact on ceasefire, again, it will depend on how this crisis evaluate what will be the outcome, what will be the end of this standoff. Ermənistandakı krizis və onun təsiri barədə ilk sualınıza cavab olaraq onu deyə bilərəm ki, bu təbii ki, krizisin nəticəsindən və nə zaman bitəcəyindən asılıdır. Və aydındır ki, bu tragikomediyaya son vermək üçün əlbəttə ki, bu bitəcəkdir. Atəşkəs və 10 noyabr bəyanatının tətbiqi ilə bağlı isə, cənab prezident Putinin əgər Ermənistan 10 noyabr bəyanatına əməl etməzsə, nə baş verər sualına verdiyi cavaba istinad etmək istəyirəm. O qeyd etdi ki, bu Ermənistanın özünə sui-qəsd olar. Mən onunla tamamilə razıyam və bu məhz sui-qəsd olar. Mümkün regional əməkdaşlıq məsələsinə gəldiyidə isə, bizim bəzi narahatlıqlarımız var. Çünki artıq Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin iki dəfə görüşü olub və üçüncü görüş üçün isə sabah Azərbaycanın baş nazirinin müavini Rusiyada öz kollegaları ilə görüşdə olmalıdır və mənim bunun hələ Ermənistan tərəfindən təxirə salınıb-salınmaması barədə məlumatım yoxdur. And the third meeting was scheduled for tomorrow.
Əgər təxirə salınıbsa da, biz bunu başa düşə bilərik. Hər şey Ermənistandakı gələcəkdəki inkişaf və siyasi mübarizədən asılı olacaqdır. Bu planlara mani ola bilər əlbəttə. Amma əvvəl də dediyim kimi, bizim Türkiyə, Rusiya, İran və Azərbaycan arasında körpü salmaqla bağlı dəqiq fikirlərimiz vardı və mən hesab etmirəm ki, Ermənistan bu birliyin tərkib hissəsi olacaqdır. Xüsusilə Ermənistanın siyasi, ekonomik və hərbi baxımdan asılılığını nəzərə alaraq, mən düşünmürəm ki, onların bunu ödəyə bilmə şansı olacaq. Azərbaycan regionun bir hissəsidir və biz bu əlaqələri uzun illər boyu qurmuşuq. Bəlkə də siz bilmirsiniz, bizim Azərbaycan-Türkiyə və Gürcüstan, Azərbaycan-Türkiyə və Türkmənistan, Azərbaycan-Rusiya və İran üçtərəfli əməkdaşlığımız var. Eyni zamanda Türkiyə, İran və Rusiya arasında da üçtərəfli əməkdaşlığı var və Ermənistanın yalnız bu formatı yoxdur. Biz regionun bir parçasıyıq. Biz həmçinin regionun məsuliyyətli bir hissəsiyik. Biz düşünmürük ki, kim rəhbərliyə edirsə etsin, Ermənistan digər ölkələrin fikirlərini nəzərə alıb, bu birliyin bir hissəsi olacaqdır. Siz Ağdam barədə danışdınız. Bu doğrudan da şok edici bir şəkildir. Oraya ilk dəfə səyahət edən hər kəs şok olur. Mən Ağdama həmişə müharibədən əvvəl, hərbi mövqələrimizə baş çəkəndə xəndəklərdən baxırdım. Sadəcə bir hissəsini görürdüm. Mən oraya ilk dəfə gedəndə isə ifadə edə bilməyəcəyim bir çox qarışıq hisslər keçirdim. Ağrı, kədər, şərəf, hansılar ki, başqa bir media konferansının mövzusu ola bilər. Amma bərpa işlərinə gəldiyidə isə, dedikləri kimi orada təxminən 40 min sakin yaşayırdı. İndi 30 il sonra isə əhalinin sayı artmışdı və biz ən azı 70 min sakinli bir şəhər salmağı planlayırıq. Biz nə edə bilərik? Misal üçün deyə bilərəm ki, keçən il biz bir neçə min ailə üçün mənzillər tikmişik. Bu evlər məcburi köçkünlərin yaşamağı üçün tikilmişdi. Amma müharibədən sonra mənim qərarımla bu evlər müharibə qurbanlarının ailələrinə veriləcəkdi. That's our plan. So what we can do, I can tell you. Dünən mən 1572 ailə üçün yeni bir layihə başlatdım. Bu ilin sonuna kimi 3000 şəhid ailəsi ev və mənzillə təmin olunacaqdır. Təsəvvür edə bilərsiniz ki, bir ilə biz 4000-5000 ev tikə bilərik və əvvəl də tikmişik. Ağdam kimi bir şəhər də 2-3 ilə tikilə bilər. Amma ondan əvvəl isə infrastruktur, minadan təmizləmə və s. kimi işlər görülməlidir. Bizim elektrik infrastrukturu ilə bağlı planımız isə bu məsələni bu ilin sonuna kimi bitirməkdir. Bütün şəhərlərin və regionların elektrik stansiyası ilə bağlantısı olacaqdır. Büdcə və proqram təsdiqlənmişdi. Bu il elektrik məsələləri tamamilə həll olacaqdır. Su və qaz təmini növbəti addımdır. Biz təkcə ev tikməyəcəyik. Məktəblər, xəstəxanalar, uşaq bağçaları, iş yerləri tikiləcəkdir. Çünki şəhərdə yaşayanların işə ehtiyacı olacaq, yollar salınacaqdır. Bütün bunlar planlamanın bir hissəsidir. Böyük qayıdış adlandırdığımız proqramın bir hissəsidir. All the cities, all the regions will have interconnection with the electric lines. Bizim administrasiya rəhbəri iş başındadır. Bu sadəcə Ağdam üçün deyil. Bizim eyni vəziyyətdə olan digər şəhərlərimiz də var. Füzuli eyni vəziyyətdədir, Cəbrayıl eyni vəziyyətdədir,
Qubadlı və Zəngilanda sadəcə bir neçə bina var. Bu böyük bir işdir. Bu böyük bir işdir. Və biz bu işləri tək başına edirik. Biz yalnız özümüzə güvənirik. Biz yalnız maddi yox, texniki, intellektual mənbələri səfərbər etməliyik. Və biz əlimizdən gələn edirik ki, bir daha demək istəyirik ki, illərlə əziyyət çəkən bu insanlar üçün ən yaxşı şərait yaradılaq. Qubadlı, several buildings only, Zəngilan only several buildings. So it's a huge amount of work and we started. Biz yalnız maddi yox, texniki, intellektual mənbələri səfərbər etməliyik. Və biz əlimizdən gələn edirik ki, bir daha demək istəyirik ki, illərlə əziyyət çəkən bu insanlar üçün ən yaxşı şərait yaradaq. Biz başa düşürük ki, onlar tezliklə evə getmək istəyirlər. Resources of our professionals, intellectual resources and we want really, I want to say once again, biz de onların en kısa zamanda evlerine geri dönmeyini istəyirik. Ve Ağdam kimi bir şəhərdə planladığımız kimi yalnız insanların yaşamağı üçün binalar minimum 2 ilə tikiləcəkdir. We want them to go back as soon as possible. But again, refraining from any date, but the city like Ağdam, as we plan it, only the buildings for people to live will take minimum 2 years. Iranian News Agency, Islamic Republic of Iran. Arxaya yaxınlaşın, zəhmət olmasa. Thank you, Mr. President. I am Zahra Mirzafarjuyan from Iran's Mehr News Agency. Mr. President, nowadays terrorism is Təşəkkür edirəm, cənab prezident. Adım Zəhra Mirzəfəciyan idi. Mehr xəbər agentliyindənəm. Hazırda terrorizm beynəlxalq aləm üçün böyük bir təhlükədir, çağırışdır. Qarabağ müharibəsi zamanı bölgədə terrorçu qrupların olması barədə xəbərlər yayılmışdı. Bu isə bütün region üçün böyük təhlükə deməkdir. Bunun qarşısını almaq üçün kollektiv şəkildə hansı tədbirlər aparılmalıdır? Bununla bağlı Azərbaycan Respublikası tərəfindən nə kimi tədbirlər görülməlidir. Əlbəttə ki, mənim digər sualım da var. How do you see the future of cooperation and relation of Iran and Azerbaijan? Bilmək istərdim ki, İran və Azərbaycan arasında əməkdaşlığın və əlaqələrin perspektivlərini necə görürsünüz? Tarixi mədəni oxşarlıqları olan iki qonşu xalqın əməkdaşlığı regionun sabitliyi və insanların rifahına necə təsir göstərəcək? Thank you so much, Mr. President. Çox sağ olun. Bir məsələyə aydınlıq gətirmək istəyirəm, soruşmaq istəyirəm. Siz müharibə vaxtı terrorçu qruplar barədə danışdınız. Dəqiqləşdirə bilərsinizmi? Hansı informasiyalara, mənbələrə, kimə istinad edirsiniz? Və bu məlumatlar hansı ölkələrdən alınıb? Can you give the floor to the lady? Hikmət. Bəli, mikrofonu xanıma veririk bir dəqiqə. Actually there were some region ölkələrindən olan müxtəlif xəbər agentlikləri var idi. İcazə verin onların adını çəkməyim. If you let me I do not mention them. Your question is a kind of Sizin sualınız bir növ ittihamdır. Buna görə də bilmək istəyirəm. Hansı mənbəyə istinad edirsiniz? Çünki məlumatı hamı danışar. Amma siz mənə terrorçu qrupların olduğunu deyən xəbərin mənbəyini göstərə bilərsinizmi? As you call it, report, where it said about terrorist groups. Anyway, is there any Hər halda, sizcə ümumiyyətlə regionda terrorçu qruplaşmaların fəaliyyətinin qarşısını almaq üçün nə edilməlidir? Terrorist groups in the region. In which region? Yes. In which country? Hansı regionda? Excuse me, I didn't. Hansı ölkədə? Siz hansı regiondan danışırsınız? Siz mənə dəqiq informasiya vermirsiniz. Kimisə ittiham etmək asandır. Hətta siz onu sual formasında da təqdim edə bilərsiniz.
Ama nece değerler dediğinizin arkasında durmak çetindi. Dediğiniz haberi hansı mənbələrə istinad edirsiniz? Eğer deseydiniz, ben daha geniş cevap verebilirdim. Oldu. Benim ikinci sualımı cevaplandırsaydınız şad olardım. İran ve Azerbaycan ilişkileri. Hesap ederim ki siz özünüz birinci sualınıza cevap verdiniz. Çünkü bu cür gondarma haberler, hesabatlar mövcud değil. Hesabat yoktu. Tek bir sübut yoktu. Müharibə zamanı terörçü grupların iştirakıyla bağlı hiçbir hesabat, delil, sübut yoktu. Bu cəfəngi bir məlumatdı. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Adətən bu cür ittiham dolu suallar digər ölkələrdən olur. Ərazilərin işğaldan azad olunmasında heç bir terrorçu adlandırdığımız insanlar iştirak etməyib. Bu əraziləri Azərbaycan ordusu özü azad edib. Bunun heç bir sübutu yoxdur. Nə yazılı, nə də şifahi. Bu sadəcə olaraq Azərbaycanı ittiham etmək cəhdidir. Bu Ermənistan tərəfindən ediləndə hardasa anlaşılandı. Bunlar ermənilər üçün bəhanə xarakteri daşıyır. Onlar üçün Azərbaycan əsgəri tərəfindən məğlub edilməyə etiraf etmək psixoloji olaraq ağırlı məsələdir. Azərbaycan əsgəri onları məğlub edib. Onlara təbii ki, bunu terrorçuların etdiyini demək daha asandır. Amma hanı terrorçular? Kimsə terrorçuları görübmü? Kiminsə adını bilirsinizmi? Siz və ya sizin hər hansı bir həmkarınız bizə bir ad verə bilərsinizmi? Ona görə də sizə məsləhətim odur ki, bu məsələ ilə bağlı şairlərlə məşğul olmayasınız. Dediyim kimi, mən çox dərinə getmək istəmirəm. Çünki siz bir xanımsınız və dost ölkədən gəlmişsiniz. Ancaq xahiş edirəm, bu cür şairlər yayılanda daha məsuliyyətli olasınız. İranla Azərbaycanın əməkdaşlığı sualınıza gəldiyi də, bizim çox yaxşı əməkdaşlığımız var və müharibədən sonraki dövr yeni imkanlar yaradır. Bilirəm ki, İran şirkətləri dağıdılmış ərazilərdə bərpa işlərində iştirak etməyə hazırdırlar. Azərbaycanın yüksək rütbəli məmurları Xudafənin körpüsünün birgə istifadəsi mövzusu da daxil olmaqla əməkdaşlığımızı ən vacib məsələləri müzakirə etmək üçün İrana səfər ediblər. Yeri gəlmişkən, İran tərəfi ilə razılaşmadan sonra biz ümumi gücü 280 meqavat olacaq Xudafərin və Qız Qalası elektrik stansiyalarının tikintisinə büdcə ayırmağa hazırıq. Bu iki ölkə arasında iki hissəyə bölünəcək. Beləliklə, yeni vəziyyətdə bir çox imkanlarımız var. They've been a visit of high-ranking Azerbaijani delegation to Iran discussing important issues. Beləliklə, yeni vəziyyətdə bir çox imkanlarımız var. Joint use of the Xudafərin water storage and construction of the power station. By the way, we already after we reach an agreement with Iranian side. Biz İranla işğal zamanı nəzarətimizdən kənar qalmış 132 kilometrlik dövlət sərhədlərimizi bərpa etmişik. Bu isə biznes, nəqliyyat, kənd təsərrüfatı sahəsində yeni imkanlar yaradır. Zəngəzur koridorundan nəqliyyat üçün istifadə həm də İran tərəfinə faydalı olacaq. Çünki bu koridordan istifadə etməklə İranın Ermənistanla birbaşa əlaqəsi olacaq. Hazırda bu yoxdur. Eşitdiyimə görə İranla Ermənistan arasında dəmir yolu layihəsi daha gündəmdə deyil. Çünki bu faydasız və çox bahalıdır. Beləliklə, Naxçıvan Culfa vasitəsilə İran yükləri Ermənistana və geriyə hərəkət edə bilər. Əminəm ki, mövcud olan çoxlu imkanları dəyərləndirəcək və gələcəkdə də yaxın partnerluğumuzu davam etdirəcək. And to continue our close partnership in the future.
Mr. President, sorry. I think you were misunderstood about my question. Cənab Prezident, üzr istəyirəm. Yəqin ki, siz mənim terrorçularla bağlı sualımı səhv qəbul etdiniz. From other side, I meant we have heard some reports. Mən Azərbaycan tərəfindən demək istəmirdim. Müharibə vaxtı IŞİD və digər qruplaşmaların regionda olmasını nəzərdə tuturdum. And some other terrorist groups in the region during the Qarabağ war. But I didn't mean from the other side. Okay. Sorry for this. Bu izahata göre teşekkür ederim. Thank you very much. Thank you. Our next question, Iraq Media Network. فخامة الرئيس شكرا جزيلا لاستضافة الوفد العراقي لتغطية نشاطات تحرير المناطق المحررة مؤخرا. يوم أمس قمنا بزيارة إلى مدينة إقدام المحررة من الاحتلال الأرمني وشاهدنا حجم الدمار الذي لم نشهد مثيلا له، وعرفنا بأن البيوت تم تدميرها بعد الاحتلال وخلال فترة الاحتلال. من بينها تم تدمير المسجد القديم وكان يستخدم من قبل الأرمن كحظيرة للحيوانات. وكمسلمين صدمنا من هذا العمل، وكما نعرف بأن في المناطق المحتلة الأخرى تم تدمير المساجد بالكامل والمقابر أيضا والمعالم الأثرية الخاصة بالشعب الأذربيجاني. وبهذا الخصوص، هل الحكومة الأذربيجانية نية برفع دعوة ضد أرمينيا على المستوى الدولي قانونا بالتأكيد؟ من ناحية أخرى، يعتبر هذا تدميرا كبير للمعالم الثقافية والآثارية والتراث. أيضا في التاريخ الحديث، هل من الممكن أن نقارن هذه الجريمة بالجرائم التي ارتكبتها عصابات داعش في الأماكن التي سيطروا عليها واحتلوها؟ وعلى ما أعرف بأن هذه الوقائع تم الاعتراف بها من قبل ممثلي إيسيسكو مؤخرا. شكرا جزيلا فخامة الرئيس. Cənab Prezident, işğaldan azad olunmuş ərazilərdə təşkil olunmuş tədbirlərdə iştirak etmək üçün bizi dəvət etdiyinizə görə sizə öz dərin təşəkkürümü bildirirəm. Dünən işğaldan azad edilmiş Ağdam şəhərini ziyarət edərkən biz misli görünməmiş dağıntıların şahidi olduq. Məlum oldu ki, bütün evlər əsasən hərbi əməliyyatlardan sonra işğal dövründə daşlara dək qarət edilib. O cümlədən dağıdılmış vəziyyətdə olan qədim məscidin işğal zamanı heyvanlar üçün tövlə kimi istifadə edildiyini öyrənmək bizə çox ağır oldu. Bildiyimiz qədər Ermənistan ordusu tərəfindən işğal edilmiş digər ərazilərdə də məscidlər, türbələr, qəbrəstanlıqlar, Azərbaycan xalqının məxsus mədəniyyət abidələri tamamilə dağıdılmışdır. Bununla əlaqədar sizin hökumət Ermənistana qarşı beynəlxalq hüququ müstəvidə hansı konkret iddialar qaldırmağı düşünür? Digər tərəfdən, bu müasir tarixdə İslam irsinin və mədəniyyət abidələrinin ən geniş miqyaslı dağıdılmasıdır. Bunu IŞİD-in işğal etdiyi torpaqlarda mədəniyyətə qarşı cinayətləri ilə müqayisə etmək olar. Bildiyim qədər bu fakt bu yaxınlarda İSESCO-nun da nümayəndələr tərəfindən təsdiq edilib, sizcə azad edilmiş ərazilərdən mədəni abidələrin bərpasında beynəlxalq təşkilatlar və müsəlman ölkələri hansı konkret rol oynaya bilər? Çox sağ olun. عفوا، سؤال أخير وهي فرصة بالتأكيد، هل من الممكن أن تلعب المنظمات الدولية والدول الإسلامية دور في إعادة بناء هذه المعالم الأثرية والمناطق بشكل عام؟ Eyni zamanda həmin ərazilərin bərpasında dediyimiz kimi beynəlxalq təşkilatlar və müsəlman ölkələr ümumi şəkildə hansı rolu oynaya bilərlər? Şükran cəzilən. Çox sağ olun, Cənab Prezident. Sağ olun. Oradan da Ağdam şəhərinin görüntüləri hamımız üçün çox ağrılıdır və bütün dünya bunu görməlidir. Ağdam məscidində donuz inəyin saxlanması Ermənistan tərəfindən bütün müsəlman aləminə edilən təhqirdir. Biz bunu belə qəbul edirik. Və bu təhqiri edənlər bugün Ermənistan siyasi müstəvidə də özləri üçün yer tapmaq istəyirlər. Keçmiş Ermənistan prezidenti Kaçeryanın həmin Ağdam məscidinin dağılmış və üzərində təhqiramiz ifadələr olan məscidin önündə fotoşəkilləri var.
Onlar bu cinayeti törədiblər. Və mən dəfələrlə müxtəlif tədbirlərdə, xüsusilə İslam Əməkdaşlıq Təşkilatının zirvə görüşlərində və digər beynəlxalq tədbirlərdə qeyd edirdim ki, bu cinayeti törədənlər İslam müqəddəslərinin təhkirini özünə rəva bilən heç vaxt müsəlman ölkələri ilə dost ola bilməz. Mən müsəlman ölkələrinin liderlərinə üst tutub deyirdim ki, sizin əl sıxdığınız insanlar müsəlman məscidlərini dağıdan, sökən, orada inək, donuz saxlayanlardır. Zəngilan işğaldan azad olunandan sonra bu lap yeni görüntülərdir. Müharibə dövründə o görüntülər də üzə çıxmışdır. Zəngilan rayonunun məscidlərinin birində donuz saxlayırdılar. Pənah Əli xan sarayını tövləyə çevirmişdilər. Yəni, bunu qəsdən edirlər. Məyər heyvanları başqa yerdə saxlamaq olmaz. Yox, qəsdən, görün nə qədər müsəlmanlara qarşı bunların nifrəti böyükdür. Və bunu edən cinayətkarlar, bunu edən əxlaqsızlar ondan sonra da gedib bəzi müsəlman ölkələrinin liderləri ilə görüşüb, hansısa dostluq, əməkdaşlıqdan danışırlar. Ona görə bu görüntüləri mən xahiş edirəm, yayın bütün dünyaya. Bütün dünya görsün ki, Ermənistan rəhbərliyi islamofob hislətləri ilə fərqlənir. Və bu təkcə bizə qarşı yox, bütün müsəlman aləminə təhkirdir. Azad edilmiş torpaqlarda məlumatlara görə 67 məscid var idi. Onlardan cəmi biri nisbətən salamat vəziyyətdədir. Qalanlar ya tam dağıdılıb, ya da ki, onların böyük hissəsi dağılıb. Biz bütün məscidləri bərpa edəcəyik və əlbəttə ki, İslam ölkələrinin nümayəndələri bu məsələ ilə bağlı öz təkliflərini verirlər. Bu yaxınlarda sizin də qeyd etdiyiniz İSESCO-nun nümayəndə heyəti Azərbaycandaydı. Onlar da Ağdam rayonunu, Ağdam məscidini ziyarət etmişlər və ondan sonra İSESCO-nun baş kətibi ilə görüş əsnasında belə bir təklif irəli sürüldü ki, İSESCO bizim tarixi abidələrimizin bərpası işində öz rolunu oynaya bilər. Biz bunu alqışlayırıq və digər müsəlman ölkələrinin nümayəndələrinin təşəbbüslərini də biz alqışlayırıq. Biz bu bərpa işlərini İslam həmrəylik bayramına çevirməliyik. Çünki İslam həmrəyliyinin gücləndirilməsi ilə bağlı Azərbaycan çox ardıcıl siyasət aparır və İslam Əməkdaşlıq Təşkilatının xətti ilə ölkəmizdə keçirilmiş müxtəlif tədbirlər, eyni zamanda prinsipial məsələlərlə bağlı bizim açıq mövqeyimiz əlbəttə ki, İslam aləmində də bizə çox böyük nüfuz qazandırır və müsəlman ölkələri arasındakı birlik, həmrəylik bu bizim hamımız üçün lazımdır. Ona görə belə bir təklifə görə sizə təşəkkürümü bildirirəm və xahiş edirəm ki, öz ölkənizin ictimaiyyətini bu reallıqlarla tanış edəsiniz. Anadolu İnformasiya Agentliyi Türkiyə Cümhuriyyəti. Sayın Cumhurbaşkanım, 10 Kasım'dan sonra bölgede 3 ülkenin, bildiriye imza atan 3 ülkenin bazı yapması gereken faaliyetler vardı ve 3 ülkede faaliyetlerine başladı. Ancak bu dönemde bölgedeki yabancı ülke sayısı, bölgeye hemen her gün gelen kargo uçaklarının denetimi, kontrolü, bölgeye geri döndürülen Ermeni vatandaşların sayıları konusunda çeşitli iddialar basında yer aldı. Bazı konular sizin gündeminizde de yer aldı ve siz bu bazı konularda şikayetlerinizi dile getirmiştiniz daha önce. Siz savaşı kazanan ülkenin lideri olarak 10 Kasım'dan sonraki süreçten memnun musunuz? Bu süreç daha iyi olabilir miydi? Teşekkür ederim. Prinsip itibarıyla ben memnunum çünkü 10 Kasım'da imzalanmış beyanatta gösterilen esas meselelerden biri Ağdam, Kəlbəcər ve Laçın rayonlarının bize qaytarılması idi.
ve buna biz nail olduk. Ve 1 Aralık tarihinde bu bölgeler bize kaydetti. Aynı zamanda orada gösterilen diğer meselelerle bağlı hesap edirəm ki, olumlu adımlar atılır. Bəzi məsələlər təbii olaraq hələ ki icra edilmir. Onlar üçün müəyyən zaman lazımdır, sürəc lazımdır. Amma prinsip etibarilə məsələ hesab edirəm ki, müsbət istiqamətdə gedir. Türkiyə, Rusiya birgə monitoring mərkəzinin fəaliyyət göstərməsi də bu istiqamətdə atılmış çox önəmli addımdır. Mən əminəm ki, bu monitoring mərkəzi vasitəsi ilə bölgədə sabitlik və atəşkəs rejiminin möhkəmləndirilməsi işinə böyük tövbə veriləcək və Azərbaycan prezidenti olaraq bildirmək istəyirəm ki, Azərbaycan tərəfindən hər hansı bir yəni agresiv addım atılmayacaq. Biz bunu heç vaxt etməmişdik və bugün buna ehtiyac yoxdur. Ona görə 10 noyabr bəyanatı prinsip etibarilə icra edilir. Bəzi məsələlər var ki, onlar 10 noyabr bəyanatında öz əksini tapmayıb, amma ondan sonraki dövrdə razılaşdırılıb və bu məsələlərin bir qismi icra edilir, bir qismi isə hələ ki icra edilmir. Bəzi məsələlər, yenə də deyirəm, var ki, Rusiyanın sülh məramlı qüvvələri bizim ərazimizə yabancı vətəndaşlarının buraxılmasında o qədər də yəni, ciddi addımlar atmırlar. Bu bizi narahat edir. Bu narahatlığı da biz Rusiya tərəfinə çatdırırıq və əminəm ki, vaxt keçdikcə bu məsələlər də tənzimlənəcək. Bir şey də biz unutmamalıyıq ki, 10 Kasımdan sonra bizim bölgəmizdə və bütövlükdə dünyada tam yeni bir durum yaranıb. Biz bu duruma uyğunlaşmalıyıq. Hər bir ölkə buna öyrəşməlidir. Bu yeni bir durumdur. Bizim üçün də, qonşu ölkələr üçün də burada həm logistik, həm texniki, həm nəqliyyat, eyni zamanda psixoloji problemlər var. Bəzilərinin bəkləntiləri həddindən artıq çoxdur. Ancaq hər şeyin öz vaxtı var, öz yeri var. Biz addım-addım öz hədəfimizə çata bilmişik və 44 gün ərzində mümkün olmayanı gerçəyə çevirmişik. Və bunu bugün təkcə biz yox, beynəlxalq uzmanlar, ekspertlər də deyir. Və bizim apardığımız hərbi əməliyyat bugün dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir. Və hesab edirəm ki, biz müharibə dövründə və müharibədən sonra mümkün olan maksimum nəticəni əldə etdik. Və həyat davam edir, həyat yerində durmur. Yeni məsələlər ortalığa çıxır. Bizim strateji, vizyonumuz var. Biz nə istəyirik? Bu günə qədər nə istəmişik? Bundan sonra nə istəyirik? Bu arzulara, hədəflərə çatmaq üçün nə etməliyik? Bizdə çox aydın vizyon və təsəvvür var. Və biz bu genel plan çərçivəsində bundan sonra da öz addımlarımızı atacağıq və yeni nailiyyətlər və uğurlar da olacaqdır. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış 5-ci xülasəni diqqətinizə çatdırdıq.